Hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar, izləyicilər, əziz idman sevərlər. 5-ci İslam Əmirliyi oyunlarında növbəti final qarşılaşması Azərbaycan millisinə növbəti medal gələcək. O medalı isə biz Hacı Əliyevdən görəcəyik. Hal-hazırda Hacı Əliyev görüşə başlayır. Onun rəqibi isə Albaniya təmsilçisi Zəlimxan Abakarovdur. 65 kilogram çəki dərəcəsində final qarşılaşması canlı olaraq sizlərə təqdim olunur. Təcrübəli və titullu idmançımız Hacı Əliyev ilk saniyələrdən rəqibini çətin vəziyyətə salmağa çalışacaq. Qeyd edək ki, 5-ci İslam Həmirəli oyunlarının güləş yarışlarını izləyirsiniz. Final mərhələsində Hacı Əliyev Albaniya təmsilçisi ilə mübarizə aparır. Qeyd edək ki, bir neçə dəqiqə bundan əvvəl Mariya Stadnik qızıl medalı komandamızın hesabına qazandırdı. Əlabbas Rızazadə isə bürünc medalı millimizin hesabına yazdılar. Tribunalarda möhtəşəm bir dəstək var. Azərbaycan idman azarkeşləri və könülləri bu günləri tribunadan komandamıza dəstək üçün qurdadılar və Hacı növbəti dəfə qızıl medal qazanmağa və möhtəşəm 4 və tuşə və möhtəşəm bir qələbə Hacı Əliyevdən elə bunu gözləyirdik. Möhtəşəm, əla. Bir sözlə, təcrübə, illərin məşqləri, illərin əziyyəti və Hacı növbəti dəfə bizə qələbə sevincini yaşadır. Əziz tamaşaçılar, hər birinizi növbəti qələbə münasibəti ilə təbrik edirik. Növbəti qızıl komanda hesabımızda yazılır. Növbəti dəfə maşallah belə bir fəxri dövrəni də vurur Hacı Əliyev ənnəvi olaraq üç rəngli bayrağımı çiyinində azarkeşlərə təşəkkürünü bildirir. Çox gözəl bir qələbə. Belə bugün biz artıq 2 qızıl və 1 bürüncü qazanmış olduq. Komandamız artıq medalları sıralayır. İnanırıq ki, bundan sonraki görüşlərdə də biz növbəti medalları qazana biləcəyik. Az öncə Mariya Stadnikdə azarkeşlərlə belə bir cəmi selfie etmişdi. İndi isə biz Hacı Əliyevdən selfie gözlədik. Azərbaycan Milli Olimpiyat Komitəsi Genel Sekreteri Sayın Hacı Əliyev beyefendiyi arz edirəm. Əziz tamaşaçılar, biz elə canlı yayımdan birbaşa olaraq mükafatlandırma mərasimini də sizlərə təqdim edirik. Mariya Stadnik fəxri kürsünün birinci pilləsində yer alacaq. Türkiyənin Konya şəhərində keçirilən 5-ci İslam Həmrəli oyunlarının mükafatlandırma mərasimi başlayır. Az sonra burada Azərbaycan himni səslənəcək və o qızıl medal Mariya Stadnikin oyundan asılacaq və komanda hesabımızdakı növbəti qızın sahibi Mariya Stadnikdir. Çəki dərəcəsində qaliblərin mükafatlandırılması
mərasimi başlayır. Medalları artıq təqdim edirlər. Silver medalist from Uzbekistan, Yasmina Ibrahimova. Medalları elə Milli Olimpiya Komitəsinin baş katibi Azər Əliyev idman sahəsinə təqdim edir və elə bir fəxrli bir an. Azər Əliyev qızıl medalı bizim çempionumuz Mariya Stadnikə təqdim edəcək. Təbriklər Mariya, təbriklər bütün Azərbaycan. Artıq növbəti qızıl bizdədir. Qeyd edək bugün ki, nəticələr əsasən, hal-hazır ki, nəticələr əsasən, artıq 3 qızılımız var, Mariya Stadnik, Hacəli və daha öncəki gündə qazandığımız qızıl medal Han Naskidandan gəlmişdi. İndi isə Azərbaycan dövlət himni səslənir, məhz qalibin şərəfinə. Təşəkkürlər Mariya Stadnik, bax belə bir fəxrli anları bizə yaşatdığın üçün. İndi isə qaliblər, mükafatçılar, medalçılar xatirə şəkli çəkdirirlər. Qeyd edək ki, biraz sonra növbət dəfə yenidən Azərbaycan himni bax bu arenada səsləndiriləcək. Çünki Hacı Əliyev növbəti qızılı millimizin hesabına yazılmış oldu. Əziz tamaşaçılar, yayınımızı burada saxlayırıq. Digər idmançılarımızın çıxışları və mükafatlandırma mərasimini sizlərə yenidən canlı olaraq təqdim edəcəyik.